Amma mən də istəyirəm ki, bizim söz xiridalarımız, hansı ki biz eşitmişik Ağaq Səlimdən sonra, bunlar meyxanaları olub, ey. Bunlar bir səhəndə meyxanalar deyək. Biz bayaq demirdin ki, bunların əlindən mən qoydum. Yavaş yavaş, hamı keçir musiqili meyxanaya. Onda olacaq hamı Məlikiram kimi müğənni. Bəs bizim bu meyxanamızın təməli nə olacaq? Nətər olacaq bu? O tamam başqa şeydir. Ha, Məlikiram kimi müğənni olsa heç nə. Meyxanadiyəndən müğənni olsa heç nə də. Hayır olacaq da. Məlikiram kimi müğənni olsa heç nə. Bilmirəm. Amma meyxananı siz məhv edəcəksiniz belə gecə. Azərbaycan xiridarı meyxanası hansı gəliyəğə vahiddən qalma kötük, gəlib keçib Ağa Səlim Sıdıqı yavaş-yavaş unutulacaq. Olacaq yavaş-yavaş meyxana mahnı. Onda siz niyə kimi oxumursunuz? Yəni bizim o vaxt ki, sənətkarlar siz indi bizim kimi oxursunuz? Mən nə deyim ki, mən də Siz meyxana sənətinin ümumiyyətlə və bu dəqiqə yazarlar var. Bizim xalq artistimiz Fariq Ağayev bizim mahnılarımızdan oxuyur. Mən oxuyacağım sizdə. Yəni onların sözünə baxın. O biri yazarların sözünə baxın. Bizim qafiyə yerində, söz yerində. Bundan başqa nə istəyirsiniz daha? Mən demirəm, qardaş qafiyə yerində diyor. Yani diyelim ki biz toylara gidelim, mekanize söz verenlerinde hemen mahnıyla başlayan da neyse tersil verir. Mahnıyla başlamam. Musigili meyxana. Musigili meyxana, kökük. Nizami rahmetliyi tanıyırız. Bu Nizami rahmetliyden bir tane mahnı var Bakı hakkında. Bəli. Yani konkret eserdi. Bu Xızı Dağları olsun. Bilirim, ne olur? Mən təhkirə Ramiz Məminada demirəm, ya bunu qardaşım. Yəni deyirəm ki... Ramiz kimdir? Ramiz Müriş. Ramiz Müriş, Allah onu rəhmət. Bizim gözəl bəstək. Mən Ramizdən danışmıram. Təhkirə Ramiz demirəm, yəni deyirəm ki, qardaş, indi siz söz xırdarısınız. Aramızda da var, indi siz də söyləmişsiniz, da hamısı mahnı kimi söyləmək olmaz ki. Düzdür, düzdür. Değil mi qardaş? Nə bilim, valla, mən nə deyim, bax, belə də baxıram, adam baxır, görürsən ki, amma çox tamaşaçı kütləsi qəbul edir və sevir bu tip mahnıları. Yəni ki, dinləyən olmasa, onlar da bir dəfə oxuyur. Mən oxuduğu məsələləri bir dənə oğlan gəlib, böyük təkrarı boxsa, mən adımı dəyişərim. Azərbaycan deyil, 4 dəri müğənni varsa, onun biri mənəm. Çıxaq oxuyaq, səsə də baxaq, janra da baxaq, oxumağa da baxaq. Amma bu günləri hamı gəlib belə yol oxuyur, məcbursan bu pul qazanmaqdan ötürə o yola gələsən. Çünki o yol oxuyanda aparan yox, de tuya qardaşları. Deyir, əşəhsər oxuyur, bunu niyə eləm tuya? Aparıb, düzdür mü? Mən də nəsə dolanmalıyam, qardaş. Qadan alıb. Çabı, işə düzəlməyə gəlib elə bir. Salıq bir dənə işə düzəldi. Dolanmalıdır, qardaş. O, var. Bir dənə musiqili meyxanlar. Ələkbəl oxusa, deyir, yaxşı oxusa birdən. Ələkbəl yaxşı oxusa, deyirsən ki, adımı dəyir. Nə qoysun adımı? Nə var? Fikirləşə görün adımı. Ələkbər qoydu, Əlikram Əlikbər baxmışam, mənim son danışıra bitbidim, bim, nəm, mən onlardan danışıram, bunlar gəlib mənim üstümə gəlir. Mən bunlar mənim sözümləsində kömək eləməlidirlər ki, istedadı olmayanlar çıxsın sıradan. Qardaş, ələmək bunlardan deyir. Bunlar da onların tərəfini saxlayanda, onda qardaşım, hamı eyni yolda gedir, olmazsaq ki, qardaş. Saxlamam. Valla düzdürüm, olan tələb, o çoxdurlar, həddindən artıq çoxdurlar. Doğrudan çoxdurlar, Allah'ım. Doğrudan bunu deyək, yoxsa, sən mənim sözümü niyə, qərb deyəkdir, mən sizdən, biz yoxlasaq ki, bizim elə sənətimiz demək olar ki, bir yerdə başlayıb. Düb-düz, valla düz deyirəm. Ondan başqa, Əli Kirov ən böyük dəhşətçisi odur ki, indi eski ağlaşıma gedir. Bəli. Doğu qanqa, cimo, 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 cimo.